إن في الجنة نهرا من لبن لعلي وحسين وحسن. Bir kişidən soruşurlar, da yaşının bir vaxtı olub ki, evlənmək vaxtı keçib də, deyir, bəs sən niyə indi kimi evlənməmisən? Deyir ki, bəs öz tayımı tapa bilmədim. Deyir, axı bir ömür sən yaşamısan, bu məmləkətdə özümə bir tay tapmadın. Deyir, bir dəfə özümə bir tay tapdım, ona da elçi düşəndə o dedi ki, o mənim tayım deyil. Bəzən insan fikirləşir ki, mən istəyən xanım olsun və yaxud mən istəyən oğlan olsun. Amma görə ki, o əks tərəfdə səni o cürünə qəbul edirmi? Bunları fikirləşmək lazımdır ki, eyni fikirdə, düşüncədə olan insanlar çox 90% bir-birindən uyğun gələ bilər, 70%. Əgər bugün 50-50 insanlar ailədə bir-birlərinə uyğun gəlirsə, o qalan 50-ni ailə daxili məsələdir, onu ailənin içində həll eləmək lazımdır.